Yeni vlogumdan hər kəsi salamlayıram. Qonağım gəlir. 30 dəqiqə evi təmizləməliyəm. Evdən də elədir ki, fırtına keçir. Adətən mən evi təmiz saxlayıram. Nə vaxt ki, uşağın arxasınca düşüb hər tökdüyünü yığmıram, həmin vaxtda da qonaq gəlir. İndi də həmin vaxtlardandır. Evi yığışdırıb tozunu almalıyam. Sizdən bir yerdə. Doğrudan da baxın evin, alına baxın. Səbəbkarı da budur. Dağılanlardan biri. En birincisi budur. Birinci başlayacağım buraları yığıştırmağa. Nilayda balaca olan vaxtı prinsesaların başları, ayaqları, o vaxt lol kuklalar dəbdə idi. Ondan çox bizə aldırırdı. Lolun açkisi, sumkası, o da evdə bax belə idi, hər yerdə o çıxırdı. İndi də Rahimdə də maşındır. Buradan kanalıma abunə olanlardan bir xahişim olacaq. Mənə dəstək olmaq üçün vloglarımı, linklərini WhatsApp statuslarında paylaşın və yaxud da ki, yaxınlarınızla mənim vloglarımı paylaşın, səhifəmi paylaşın. Beləliklə mənə dəstək olmuş olarsınız. Hər dəfə belə evi yığışdırıb təmizləyəndə yaşadığım bir hadisə yadıma düşür. Başıma gələn bir hadisədir. Yəni kimdənsə eşidib uydurmuram. Bu hadisəni özüm yaşamışam. Ən başdan başlayıb danışmaq istəyirəm. Mən bacımın ərə gedəndə cehizləri getməmişdi. O Rusiyada yaşayacaqdı deyə bütün cehizləri evdə qaldı. Ancaq mebellər alınmamışdı. Hamımızın bildiyi adət əvvəl daha çox dəbdə idi. Cehiz verəndə yorğan döşək dəsti verilirdi. Mama da bacım üçün elə düzəltmişdi. Onlar bizim evdə qalmışdı. Yəni mama onlara çox gözəl baxırdı. Tez-tez havaya verirdi, təmiz saxlayırdı. Mama rəhmətə gedənə kimi. Mama rəhmətə gedən gün bəzi qohumlarımızın əlinə fürsət düşüb bilərəkdən, qəsdən götürüb onu istifadə edib yatmışdılar. Onu da sonra biz bildik. Nəysə ki, yay oldu. Bacım Rusiyadan gəldi. Bu sulu niyə şampunladım? Çünki Rahim doğulanan ümumiyyətlə süfrə sərmirəm bura. Rahim də burada yemək yeyəndə çox vaxt uşaqda da bilmir, yağ eləyir. Ona görə şampunla hər gün yox. Yəni nə vaxt görürəm ki, yağlı yeyib, buralar təmiz yağdır. Bayaqlarım spagetti eləmişdim, o da yağı çox oldu, ona görə dəhşət yağlı oldu. Ona görə mən buranı şampunla təmizlədim ki, təmiz olsun. Mebellərini siləndə həmişə qab şampunu ilıq suya dökürəm belə. Ondan silirəm və ən vacib də sirkə ilə. Həmişə də sirkə tökürəm. Sirkəli ümumiyyətlə su ilə silirəm. Silmək çox xeyirlidir, ən azı negativ aparır. Hə, onu deyirdim. Bacım Rusiyadan gəldi, biraz bizdə qaldı. Sonra getdik evimizə, ata evimizə getdik rayona. Bacımla evləri çox qəşəng təmizlədik, hər şey təmizləmişdik. Evdə qəribə şeylər tapmışdıq. Bunların hamısını deməyəcəm. Bəlkə də vaxtı gələndə kiməsə kömək üçün sizinlə bölüşərəm. Bunlardan qəribə olan birisini sizə danışacağım. Bacımın əsas cehizlərini deyəcəm sizə. Yorğan döşəyini, onları qəşəng çölə sərdik, hava dəydi, təmizlədik. Demək olar ki, bir həftə saxladıq, çünki otaqda bağlı şəkildə qalıb, hava dəyməyib, eləməyib. Mama elə bir sentyabrda rəhmətə getmişdi. Biz iyun ayında bunları eləyirdik. Sonra da onları yığdıq yerinə. Bacım bir-iki şeylər təmizləyəcəkdi. Mən işə görə qayıtdım, gəldim Bakıya. Elə oldu ki, bacım həkimə getməli idi. Mənə dedi, məni həkimə yazdı. Mən də rayondan gələn kimi həkimlə danışdı. Həmin günü gəldi Bakıya. Onu da deyim ki, atam mamamdan sonra tək yaşayırdı. Nənəmi bibim gətirib saxlamışdı. Nənəm yəni yaşlı adam idi, ona baxan lazım idi. Hər həftə sonu da o qış ərzində mən gedirdim, atamı tək qoymurdum. Məndən başqa qohumlardan yəni gedən yox idi. Gedənlər də qonaq kimi gedib gələrdilər. Nəysə, yəni bunları demək istəyirəm ki, evə çox da gələn yox idi. Uzaqbaşı gedənlər də yaxın qohumlar idi. Bacım da burada həkim məsələsini həll
həll eləyəndən sonra getdi rayona. Mənə dedi, sən də işləri görüb gələrsən. Bacım oradan mənə görüntülü zəng elədi. Dedi ki, mənim yorğan döşəklərim çox səliqəsiz olub. Qapı tərəfdən, elə bir ki, otaqda qapı tərəfdən səliqəsizdə elə bir əl gəzdiriblər də. Yəni yığdığım kimi səliqəli deyil. Bir tərəfi bu gündədir, biraz da çökübdür. Atamın orada işi yox, başqa kim gəlmişdi. Adını deməyəcəm, yaxın qohumlarımız gəlmişdi. Hansı ki, bacım orada, həftələrlə oradaydı. Həmin vaxtı gəlməmişdilər. Bacım Bakıya gedən kimi gəliblər. Evi təmizləyirlər adından gəliblər. Hansı ki, güyəndə atama kömək eləmək üçün. Gələk, evləri təmizləyə silək. Atam da deyib ki, qızlar buradaydı, ev təmiz. Bacım deyib ki, indi gələcək Bakıda. Əgər ki, silməyə qalsaydı, bacıma qədər mən hər həftə gedirdim. Onda bir dəfə gəlib bu işi görməmişdilər. Bunlar gəliblər, evi siliblər, çıxıb da gediblər. Heç bacımı da gözləməyiblər. Bacım da tez getdi ki, yəqin mənə görə gəliblər, eşidiblər mən oradayam neçə vaxtı. O da tez gedib görüb ki, onlar yoxdur. Deyib polu sildilər, sonra da getdilər. Ki otaqda yorğan döşəyini bu vəziyyətdə görəndə məni görüntülü yığdı. Mən də dedim aç bax. Açıb baxır ki, qırmızı qara saplar 2 cür, 4 cür keçirib iynə ilə hər iki tərəfdən saçaq kimi sallanır. Bunu bir tərəfdən hansı ki, əl vurulan tərəfdən bütün yorğan döşəklərinə gah 2 cür, gah da 4 qara qırmızı saplar keçirdib, kəsiblər, elə saçaq kimi sallanırdı hamısında. Qaynanası falan böyüklərə göstərdi, dedilər öz aləmlərində kimsə cadu eləyir. Bu normal bir şey deyil, həm də biz bunu təmizləmişdik, elə bir şey yox idi. Mən də bacıma dedim ki, mama bunu əziyyətən saxlayıbdı, burada qalıb cadu bütünlə içi dolmasın, apar öz evə. Ondan sonra o öz cehizlərini apardı öz evə. Və bunu da edən bizim ən yaxın qan qohumumuz olan adamlar idi eləyən. Heç atam tək qalanda gəlib evi silmə fikirləri yox idi. Demək ki, bu məqsədlə gəlmişlər. Ona görə də adama nə edirsə özünkü edir, hamıdan ehtiyatlı olmaq lazımdır. Olsun ki, özünküdür, xisləti sənə qarşı pis olan adamları evə bırax. Gördüyünüz ki, təmizlədim, hər yer səliqəli, təmiz. Buna bax, indi yığışdırmışam, görürsünüz. Uşağı xeyri yoxdur da, yenə də dağıdır. Görürsünüz. Yenə də davam edir də, yəni dağıtmağa. Gedim çay qoyum, qonağım da gəlib çatır. Vloqum burada bitir, növbəti vloqlarda görüşərik.